Sağlam Yaşam kanalına hoş geldiniz. Videoya keçməzdən öncə, bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi xahiş edirəm. Menavazin yəqin ki, bir çoxlarına tanışdır. Bu ucuz vasitə ilə baş və əzələ ağrılarını aradan qaldırmaq mümkündür. Lakin menavazinin üstünlüyü bununla məhdudlaşmır. Bu maddə bir çox digər xəstəliklər zamanı da əvəz edilməz rol oynayır. Menavazinin digər tətbiq sahələrini təqdim edirəm. 1. Angina. Angina zamanı boğaza menavazin çəkərək bağlayın. Zökəm zamanı da menavazini iyiləmək xeyirli olur. Yaxşı olar ki, burnunuzun bir deşiyini bağlayaraq növbə ilə menavazinlə nəfəs alasınız. 2. Yuxusuzluq. Pambuq tamponu menavazinlə isladılaraq ənsənizdən qulaqlarınıza qədər sürtün. Bu sizin yuxu dərmanı qəbul etmədən yatmağınıza kömək olacaq. 3. Süt vəzlərində ağrı. Süt vəzlərində olan ağrı zamanı yaxşı olar ki, döşlərinizə menavazin çəkəsiniz. Bu soyuq dəyməni və ona bağlı olaraq narahatlıq hissini aradan qaldıracaq. Diqqət, xərçəng zamanı menavazindən istifadə etmək olmaz. 4. Varikoz. Vena damarlarının varikoz genişlənməsi zamanı ağrıları və şişkinliyi aradan qaldırmaq üçün menavazindən istifadə edin. Preparatı dairəvi hərəkətlərlə dabandan başlayaraq bütün ayaqlarınıza çəkə bilərsiniz. 5. İltihab. Yaraların iltihabı zamanı dezinfeksiya məqsədi ilə menavazindən istifadə edin. 6. Haymorid. Haymorid xəstəliyində menavazin ağrıları şişkinliyi aradan qaldırır. Bunun üçün ağrı olan nahiyəyə menavazinlə yüngül masaj etmək lazımdır. Preparatın təsirini gücləndirmək üçün həmin nahiyəyə bir neçə qat tənzib parçası örtün. 7. Babasil. Bu heç də xoş olmayan, amma babasildən yaxa qurtarmağın ən effektiv yoludur. Baş barmağınıza bint doluyun, onu menavazində isladılaraq anal dəliyə salın. Bu proseduru gündə bir dəfə olmaqla 5 gün etsəniz, babasildən tamamilə yaxa qurtara bilərsiniz. 8. Herpes. Yəni, dodaqların uçuqlaması. Əgər dodaqlarınız uçuqluyubsa, o zaman üzərində menavazində isladılmış pambıq qoyun və ya menavazin mazı çəkin. 9. Soyuq dəymə. Öskürək zamanı sinənizə və kürəyinizə menavazin çəkərək yatın. 3-4 dəfə sonra öskürəyin kəsildiyini görəcəksiniz. 10. Radikulit. Radikulit zamanı ağrıyan nahiyəyə menavazin çəkin. Bu xəstənin vəziyyətini nisbətən yüngülləşdirəcək. 11. Oynaqlarda duz olduqda. Oynaqlarda duz yığıldığı zaman menavazini oynaqlarınıza çəkin. Bu həm ağrını aradan qaldıracaq, həm də oynaqların duzlardan təmizlənməsinə səbəb olacaq. Kanalımın dəyərli izləyiciləri, bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi xahiş edirəm. Yeni videolarda görüşənə dək.